Mən cənab prezidentin qurultaydakı çıxışına qayıtmaq istəyirəm. Ram müəllim, biz yəni qeyd etdiyimiz kimi Yeni Azərbaycan partiyası çox böyük potensiala malik olmaqla yanaşı prezident islahatları həyata keçirdi partiya daxilində və Azərbaycan ictimaiyyətinə, Azərbaycan xalqına bir mənalı müzakirə etməyi təklif etdi, mesaj verdi. Yəni həm siyasi partiyalarla müzakirələrin aparılmasını, bütövlükdə xalqının hər zaman bu fikirləri, bu tezisləri cənab prezident qeyd edir. Yəni bugün siyasi partiyalar arasında da çox yüksək səviyyəli bir diyaloqun aparılmasının da şahidiyik. Yəni təbii ki biz antimilli şuranın istisna olmaqla, yəni onların mövqeyləri bəllidir, onlar xaricdən idarə olunur, onların başında duran Əli Kərimli də məhz zamanında 2 il öncə Koçaryan Sərkisyan hakimiyyətdən gedəndə Paşinyanı demokrat adlandırmışdı, ona böyük önəm vermişdi. Yəni həmin o bu Paşinyana qarşı çox böyük rəğbətini ortaya qoymuşdu. Bəli. Milli Şuranın ətrafında olan insanlar. Amma bugün sular Azərbaycanın dövlət maraqları ilə bağlı mövqe ortaya qoymurlar. Yəni təbii ki bunlar istisna olmaqla Azərbaycanda bilirsiniz 60-dan artıq siyasi partiyalar Bəli. Var və bu siyasi partiyalar arasında çox böyük yüksək səviyyəli dialoq da baş verir, həyata keçirilir. Bilirsiniz, mən yenidən 2003-cü ilə qayıtmağı düşünürəm ki, elə bax bu məqama çox uyğun olar. Xatırlayırsınız, ilk dəfə seçkidə qalib gələn cənab prezident elə andışma mərasimində və ümumiyyətlə elə seçki qabağı kampaniyasında da bir şuarı əsas tuturdu ki, mən hər bir Azərbaycanlının prezidenti olacağım. Və illər keçdikcə biz görürük ki, həqiqətən də cənab prezident hər bir Azərbaycanın prezidentidir. Əqidəsindən, siyasi görüşündən, ideologiyasından və yaxud dinindən, etnik mənsubiyyətindən və dini mənsubiyyətindən asılı olmayaraq. Siyasi partiyalara açılan bu qapı, belə deyək, müəyyən təklif olunan diyaloq da elə bu müstəvidə nəzərdən keçirilməlidir ki, dövlətin, xüsusən də cənab prezidentin siyasi partiyaların əməkdaşlığına, onlar arasında mövcud problemləri və yaxud hər hansı bir çətinliyi müzakirə üçün yeni bir formatda, yeni bir diyaloq formatının formalaşması, yeni bir alqoritmin formalaşmasına hər zaman kifayət qədər böyük önəm verib. Lakin çox təəssüf olsun ki, illərdir müəyyən səbəblərdən və yaxın zamanlarda da xüsusən də Prezident Administrasiyasının müvafiq şöbələrinin apardığı işin nəticəsində biz fərqli bir mənzərəni görürük. Cənab Prezidentin Vəliyevin xüsusi bir bu məsələdə düşünürəm ki, şöbə əməkdaşlarında xüsusi bir əməyi var və elə Cənab Prezidentin verdiyi tapşırıqları çox dəqiqliklə və səhraslıqla həyata keçirən bu şöbənin əməyi və ümumiyyətlə Respublikada baş verən hadisələrin yaratdığı bir ab-hava nəticəsində bugün fərqli bir mühit görürük, fərqli bir münasibətlər formatını görürük və dialoqa açıq bir belə deyək, bir müstəvi görürük. Partiyaların qeydiyyatın keçməsi, partiyalar arası ünsiyyətin dəyişməsi və dünən də elə partiyamızın qurultayında 6 siyasi partiyanın yenidən və illər əvvəl olan bir təcrübəni yenidən yaşadıq. 6 siyasi partiyanın Yeni Azərbaycan partiyasına qatılması bu onu göstərir ki, partiyalar arası münasibətlərdə kifayət qədər şəffaflıq var, açıqlıq var. Bu partiyaların mən qeydiyyat tarixinə baxdım, yəni uzun müddətdir bəzilərini şəxsən tanıyıram. 93-cü ildə qeydiyyatdan keçmiş partiyalar idi. Yəni uzun illərdir ölkənin siyasi həyatında var, mövcud olan siyasi partiyalardır və adlarına da və belə deyək, onların nizamnamələrinə də nəzər yetirsək görürük ki, müxtəlif sahələrə əhatə eləyən, müxtəlif sahələri fəaliyyət göstərən insanların maraqlarını əhatə eləyən siyasi partiyalardır. Bu özü onu göstərir ki, ölkədə siyasi partiyalar arasında kifayət qədər dialoq var. Bu dialoqdan irəli gələn fikir ayrılığı olsa da fikir birliyi də mövcuddur. Zaten partiyalar arası ideoloji nöqteyi-nəzərində fərqlilik varsa demək ki, müəyyən məsələlərə fikir ayrılığı da var. Ancaq yetər ki, bu fikir ayrılığı masa arxasında sivil qaydada müzakirə olunsun, arada olan problemlər belə deyək, öz həllini tapsın. Siyasi partiyaların əsas fəaliyyəti ölkənin demokratikləşmə prinsiplərinə, təməlinə dəstək olmaqdır. Yəni siyasi pluralizm cəmiyyətin inkişafında bilavasitə rol oynayır. Çox mühüm bir sahədir, mühüm bir istiqamətdir siyasi partiyaların mövcudluğu. Amma yetər ki, dövlət və milli maraqlarda vətəni və dövlətinə qarşı mən düşünürəm ki, ideologiyasına ola bilmərsən. Yəni heç bir siyasi qüvvənin, heç bir siyasi liderin mənəvi haqqı ola bilməz ki, milli məsələdə Azərbaycan dövlətinin, Azərbaycan xalqının yanında ola bilməyəsən. Əslində dediyiniz fikir tamamilə bugünkü elə Azərbaycanda hökm sürən siyasi
mədəniyyətin yeni çalarlarına uyğun olan bir fikirdir. Elə 50-dən çox siyasi partiyanın müxtəlif mərhələlərdə istər iyul ayında olan Tovuz istiqamətində Azərbaycan sərhədində baş vermiş təxribatlar dövründə, istər sonraki mərhələlərdə xüsusən də 44 günlük müharibə dövründə müxtəlif hadisələrə yönəlik birgə verdikləri bəyanatlar təbii ki bu silsilədən olan hadisələrdəndir. Çox təəssüf ki təbii xaricdən idarə olunan və elə Azərbaycan maraqlarına tamamilə zid bir fəaliyyət ortaya qoyan bir qrup, ona siyasi partiya da demək uyğun gəlmir, digərlərinə Antimilli Şura, onların siyasi fəaliyyəti Azərbaycan maraqlarına uyğun olmayan harda müəyyən bir Azərbaycanın Azərbaycana qarşı bir qərəzli mövqeyi və yaxud Azərbaycanın haqlarını tapdalamaq cəhdləri varsa, o qrup oradadır. Təbii də bunlarla da açıq şəkildə göstərdilər ki, biz Azərbaycan dövlətinin maraqları deyil, Azərbaycan xalqının maraqları deyil, çox önəmli bir məqamdır. Öz şəxsi maraqlarımızı və bizə himayə edən qrupların maraqlarını həyata keçirməklə məşğuluq və bunu aydın şəkildə göstərdilər və eyni dəbildən olan bir hadisə də ondan ibarətdir ki, elə Azərbaycan xalqı da bunlara kifayət qədər açıq şəkildə öz münasibətini göstərir. Azərbaycan xalqı da bunlara elə seçkilərdə olsun, istər digər siyasi proseslərdə olsun, öz yerlərini göstərir. Və bugün biz görürük ki, o Antimilli Şura elə sadəcə bir neçə nəfərdən ibarət olan bir qrup halındadır. Azərbaycan maraqlarına uyğun olmayan fəaliyyət ortaya qoymaqdadır. Amma şükürlər olsun ki, Azərbaycan xalqı hər zaman elə müdrikliyi ilə seçilib. Bu dəfə də və bundan sonraki proseslərdə də düşünürəm ki, bu müdrikliyin açıq şəkildə ortaya qoyulmasını görəcəyik. Ramel, bunlar qərb dairələrindən aslı bir təşkilatlardır. Yəni, bunlar açıq şəkildə də özləri də itiraf edirlər. Paşinyana verilən dəstək də məhz qərbdən gələn, o Soros o cocuğu olan Paşinyana verilən dəstək həmin komandanın, əmrin nəticəsi idi. Yəni, görülən odur ki... Bunlar o həddə gəlib çatmışdılar ki, hətta düşmən dövlətin baş nazirini özlərinin bir simvoluna çevirmişdilər. Xatırlayırsınız bir neçə il bundan öncə bunlar qeyd etdik. Necə Paşinyanla bağlı ağız dolusu çıxışlar edirdilər. Hətta Əli Kərimlinin Avropa Komissiyasında belə bir çıxışı da nəzərdə tutulmuşdu. Yəni, mən xatırlayıram o prosesləri. Həmin komissiyanın iclasında Əli Kərimov çıxış edərək qeyd etmişdi ki, Qafqazda sabitliyin təminatı demokratik qüvvələrin hakimiyyətə gəlməsindədir. Yəni, bu Avropada böyük belə qərb dairəsinə, erməni diasporasına açıq mesaj verirdi ki, Azərbaycanda bunu hakimiyyətə gətirin. Qafqazda sabitliyi təmin etsin. Yəni, münaqişəni, 30 illik Qarabağ münaqişəni ermənilərin xeyrinə həll etsin. Yəni, bu mesajı verən məhz Əli Kərimli idi, onun Milli Şuranın başında duran şəxsdir. Mən sizə əminliklə deyə bilərəm ki, elə baş verən hadisələrin təhlili də onu göstərir ki, hətta 44 gün ərzində əldə etdiyimiz o müzəffər yürüş nəticəsində böyük qələbə elə həmin Antimilli Şuranın iş maraqlarına da uyğun deyil. Onların maraqlarına Azərbaycan xalqının daha kəskin şəkildə yaşaması, daha ciddi problemlərlə qarşılaşması, ölkəmizin inkişaf etməməsi, çağırışların sayı kifayət qədər çox olması ki, bunlar hər zaman aldıqları o müəyyən maliyyə vəsaitləri, idarə olunan qrupların maraqlarına uyğun olaraq fəaliyyətlə irəli sürsünlər. Amma çox şükürlər olsun ki, Azərbaycan xalqı elə son illərə və ümumiyyətlə Azərbaycanın müstəqili tarixini, real müstəqili tarixinə nəzər salsaq, seçimində heç vaxt yanılmayıblar. Hər zaman müdrik və doğru addımlar atıb və özlərinə də çox müdrik və kifayət qədər uzaq görən liderlər seçiblər və o liderlərdə xalqın etimadını doğrulduaraq vəd etdiyi, vəd verdikləri və ümumiyyətlə xalqın inkişafına, dövlətin möhkəmləndirməsi istiqamətində atdıqları addımların mahiyyətini hər zaman xalqa açıq şəkildə söyləyiblər. Biz bunu qurultayın çərçivəsində Cənab Prezidentin çıxışında bir daha gördük. Bütün sahələrə yönəlik çıxış, bütün sahələrə əhatə edən çıxışda əsas məqamlardan biri və düşünürəm ki, prioritet istiqamət Azərbaycan xalqının mənafələrini qorumaqdan ibarətdir. Bu təhlükəsizlik nöqteyi nəzərindən də baxsaq, iqtisadi əməkdaşlıq da bizim üçün çox önəmlidir. Dövlətimizin iqtisadiyyatının inkişafı xalqımızın rifahı anlamına mütləq mənada gəlib çıxır. Dünya reytinglərində artım və dünya reytinglərində Azərbaycan dövlətinin yerinin kifayət qədər yüksəklərə qalxması və digər sahələr. Yəni biz bu günləri qalib bir dövlətik, biz bugün müzəffər orduya sahib bir dövlətik, amma baxın biz burada da dayanmırıq. Burada da inkişaf prosesini artırırıq, gücləndiririk. Akselerasiya məruz qalır bu günləri Cənab Prezident NATO standartlarına uyğun oxşar bir kiçik modeli olan
ordu quruculuğunun beyanatını verir. Ona göre yani sahələr çoxdur. Azərbaycan xalqının maraqlarına cavab veren Yeni Azərbaycan Partiyasının rəhbəri, sədrinin fəaliyyəti göz qabağındadır və ona göre düşünürüm ki, elə bax o dediğiniz o kiçik qruplaşma adına da bir ad tapmaq çox çətindir. Fəaliyyəti nə qədər çalışsalar da Azərbaycan xalqı ilə dövlət iqtidar, dövlət rəhbər birliyinə, vəhdətinə heç bir xələl gətirə bilməzdir. Aydındır. Rəhmət.